Və həyat sevgisi ki, bizim içimizdə var, onun kökü müsbətdir. Kökü müsbətdir həyat sevgisinin. Niyə? Çünki biz əbədi həyat üçün yaranmışıq, ona görə həyatı sevməliyik. Həyat dildiyində təkcə bu dünya həyatı yox, ümumiyyətlə həyatı sevməliyik. Bizim burada səhvimiz bundadır ki, həyatı bu dünya həyatı ilə məhdudlaşdırırıq. Və bütün sevgimizi bu həyata yönəldirik izah eliyim qısadır. Bax biz əbədi var olacağıq. Əbədi həyat üçün yaranmışıq. Elədir? Bəli. Bizim içimizdə həyat eşki qoyulub. Bu həyat eşki nə qədər şiddətlidir? Nə qədər şiddətlidir? O əbədiyyət müddətinin müddətinə uyğun şiddətlidir. Yəni Əbədiyyət ki bizi qarşıda gözləyir. Bizim içimizdə olan bu fitri həyat eşqi də o əbədiyyət müddəti qədər şiddətlidir. Başa düşürsüz? Bir varlıq ki əbədi var olacaq. Onu qarşıda sonsuz həyat gözləyir. Onun eşqi həyata nə qədər şiddətlidir? O həyat qədər, həyatın uzunluğu qədər. Ona görə bizim içimizdə şiddətli həyat eşqi var. O güclü həyat eşqini gətirib ancaq qısa ömürlə məhdudlaşdıran da onda bir mütə tərs mütənasiblik yaranır və başdırıq tuğuyan eləməyə. Çünki o, o eşq qoyulmuşdu uzun müddət üçün, əbədiyyət üçün. Onu sıxışdırırlıq dünya həyatına bu eşq ki, içimizdə var, o dünya həyatının müddəti ilə uyğun deyil, adekvat deyil. Onu sıxışdıranda ancaq 50 illik dünyaya onda insan başlayır turyan eləməyə, içəlliyə yapışmağa, bu həyat üçün hər nəyə getməyə, hər bir addıma, çünki bu boyda şiddətli eşk ki nəzərdə tutulmuşdu əbədiyyət üçün, onu sıxışdırırrıq 50 illik ömrə. Bu eşklə bu müddət bir-birindən heç uyğun deyil. Allah bizi içimizdə həyat eşqi qoyub ümumiyyətlə biz var olmağımıza sevinməliyik var olmağımızı sevməliyik bizim ömrümüz Allahın ömrü qədərdir mən bunu bir dəfə demişdim çoxlarında sual yaranmışdı ki bu necə sözdür necə sözdür Allah özü deyir cənnətdə məktub göndərir bəndələrinə 20 el hayyul qayyumul lazi la yamut ilal hayyil qayyumul lazi la yamut ölümsüz Allahdan ölümsüz bəndəsinə Deməli, Allahın ömrü ki, əbədidir, biz də onunla bir yerdə həmişə varıq. Ömrümüz bu qədər uzundur bizim. İndi o uzun ömrə uyğun da həyat eşqi olmalıdır da insan içində. Olmasa insan həvəslənməz yaşamğa. Allah fitrətdə ona görə qoyub. Biz gətiririk o əbədi həyat eşqini, hamısını sıxışdırırıq 50 ilin müddətinə. Onda tüğuyan başlayır. Uyğunsuzluğun nəticəsində. Hər şeyə görə qədərində sevəsən də Çox sevirik, ona görə Allah bunu qınır, yoxsa həyat eşki qınanılası bir şey deyil. Həyat eşki, yəni bütün əbədiyyətin sevgisi, əbədiyyət eşki. Biz niyə görə ölümünü uduruq? Çünki bütün həyatını eşkinə, dünya həyatına bağlayırıq və həyat eşki olanda da ölümü son hesab eləyirik, deyə ölümdən qorxuruq və ölümü unutmağa çalışırıq. Bizim bütün pisliklərimizin kökündə yaxşı xislətlərimiz dayanır. Bütün pisliklər civar təkcəbbürdü, bax bu dünya pərəsliyi idi. Hamsını kökünə gedirsən, böyük istəy, yaxşı istəy idi. Onun ünvanını yönəldirik dünyada 5-10 nəfərin içində böyük olaq, olur təkcəbbür. Həyat eşki gözəl bir şeydir. Onun məhdudlaşdırılırığı dünya ilə gəlir olur dünya pərəsliyi. Bütün müsbətlərin, mənfilərin kökündə müsbət lər dayanır. Düzgün hidayət olunmamış müsbət meyllər. Düzgün səmtə yönəlməmiş müsbət istəyirlər. Sözün qısası bizi qarşıda əbədiyyət gözləyir və ölümlə o əbədiyyətə keçirik və bu həyat həmin o əbədi həyatın qısa mərhələsidir. Bunu bilə evveldəki qaydaları da ona uyğundur. Bunu bilməsək, bunun üzərində köklənməsək, həyatın qaydalarını dərk edə bilməzük. Niyəllər yaranacaq? Niyə belə olur? Niyə elə olur? Bu niyələrin çoxu ona görədir ki, biz ölümdən başlamırıq həyat bəhsini. Allah görününə incə şəkildə ölümdən həyata keçid alır. Demə ki, çünki sən də həyat yaşayacaqsans, bunun qaydalarını tanımaq üçün əvvəldən başlayaq ki, qısadır. Qısalığını başa düşəsən ki, qaydalarını da düzgün dəyərləndirəsən. Ona görə deyir: "Əlləzi xələqəl məutu vəl həyat." Sən gedəsən. Bu gedəsiyəm sözü var. Bunu həqiqət gələsi insan görə beyninə. Asan deyil bu. Ölümün qorxusu səbəb olur ki, unutsun onu. Mətim insan psixoloji cəhətdən belə qurulub ki, bir şeydən qorxdu sonunu unutmağa çalışır. Unudanda da düz yaşa mır. Səhifədən çıxıb başqa bir səhifə düşür. Niyə bizə dinimiz deyir ki, vəsiyyətin həmişə hazır olsun. 20 yaşında oğlandır, bir vəsiyyətini yaz, kəfəni indidən al qoy. Niyə görə bunlar deyir? Onlar ona, ona görə deyir ki ölüm düşüncəsi ilə ölümü görməklə həyatı yaşa. Bunu deyəndə həmişə irad tuturlar ki, həda indi ölümü bu qədər şişirdirsüz deyə müsəlmanlar yaşamır. Tamamilə yanlış fikirdir. Ölümü düzgün izah eləsən, sənə demiblər 50-50 üstünə qoy da heçsə eləmənsə öləcəksən, otur gözlə görəy həsan öləcəksən. Kim deyir bunu? Bu tamamilə yanlışdır. İnsan ölümdən sonra var olacağını bilsə, sadəcə olaraq başqaları kimi yaşayacaqsa, sadəcə bütün addımlarını axıra hesablayacaq və salam. Onda daha qəşəng getəcək addımları, onda ruhdan düşməyəcək. Tam əzmlə çalışacaq, əksinə daha aktiv yaşayacaq. Daha fədakâr olacaq. Və maraqlısı budur ki, də kim vəsiyyət yazsa, ömrü uzanır. Ömrü yad, ölümü yad eləməklə ölüm ömür qısalmır. E? O saat kəli ilə qulağım dartır vurur şeyə ki, <laughs> məndən ölümün adını çəkməyə peşmansan. Nə mədəniyyət formalaşdırıblar. Gökü deyəndə ki, yaxşı, yaxşı ölməyəcəyəm. Allahdaq özümüzü yaşayaq. 1000 yaşa, yaşa. yaşa dilərlər, hərdən utanmadım. İndi 1000 il. Məndə yaşamaq olar. Nuh peyğəmbər yaşayıb Doğulanda deyir, ad günündə deyir 1000 yaşa. Niyə icmatın başlanaldırsan? Ya qulağı ud dartanda, stola vuranda nə olur axı? Ölümdən danışma. Bunu yad eləyəndə ölüm gəlir adamın son ağına. Qətiyən yad elədikcə ömrün uzanır, bərəkətli olur, mübarək olur. Əksinə xətadan sığortalanırsan. Əksinə əhval-ruyun düzəlir bütün nə boyda potensial var, bütün potensiallarımız əbədiyyətə hesablanır. Əbədiyyətin qapısını bağlayırıq, o əzəmətli potensiallarımızı dünyaya yönələndirərək Firon. Deyirəm mən Allaham. Çünki bu istəklər çox ali də axı. Dünyaya da sığmır deyim mən Allaham. Allahlıqca iddia eləyir. Həm sondandır ki, böyük potensialı xırda şeyə yönəldəndə o sığmayanda daşırdı, da tüğyən eləyir insan. Başa düşürsüz, məsələnin incəliyi məğzi nədədir? Allah əvvəl başlayır həyat bəhsini ölümdən, çünki biləvvel qısadı, sonra oturaq söhbət edir lay səndən. Sən nəhayət başa düş, vallahi deyirsən ki, nə sadə mövzudur. Vallahi çoxumuz başa düşürük. Birincisi özümə aid edirəm. Biz başa düşürük ki, ömür qısadır. Biz başa düşürük, belə mənim kimi davranmaz he insan özümə deyirəm. Biz başa düşmürük, qəbul eləmirik ki, ömür qısadır. Fırsət qısadır. Fırsətin qısa olduğunu bil ki, biləsən qaydaları da o qısalığına uyğundur cavanlığı qısa, güclülüyü qısa, qısa müddəti, qudrətinin müddəti qısadır. Ölümə inan, ölümü baş gözün önünə gətir ki, həyat haqqında danışaq, qaydalar haqqında danışaq. Ona görə mən mövzunun qabağına bu gündən müvəqqəti sözünü artırıram. Bizim mövzumuz müvəqqəti həyatımızın qaydalarındandır. Müvəqqəti həyatın qaydaları. Bu müvəqqətinə görə təkrar eləyək ki, 1 ay bəlkə bu mövzuda bəlkə ay yarın, bəlkə Ramazan ayına qədər bilməm davam eləyəcək. Bu mövzunun nəticəsində axırda həq görülsün beynimizə ki, inşallahı Allah ömür versə hələ. Həq görülsün ki, bəli biz müvəqqətiyik. Qısalığını biləndə çox şey dəyişir. Çox şeyə baxışımız dəyişir. Məsələn çətinliklər mövzusuna. Biləndə qısadı çətinliklərə bircür yanaşırsan bilməyəndə başqa cür. Bir nəfər alim danışır ki, dostum dedi, görüşək, neçə vaxtdır görüşmürdü. 30 yaşında idi o vaxt, cavan idi. Dil gəldi dedi ki, dəhşətli dərəcədə sıxıntılarım var, problemlərim var. Tir ürəyimdə dimini qoy, sözün qutarsın, məndə indi ruhaniyin içində nəsihət eləyərəm ki, səbirli ol, falan-falan deyib bu dərlərin danışdıqca "Di mən dəhşətə gəldim." dedim, "Valla buna söz danışmağına dəyməz. Bu elə bir haldadır ki, mən ona nəsə desəm əks təsir göstərər. Yaxşısı budur mən ilə danışmayım." Dir bu problemlərin saydı, sadaladı, bitirdi. Dir, "Bax indi mən necə yaşayım, necə edim?" Dir, daha çox ağır idi dərtdəri. Dir ilə danışmaq qərarım yox idi, amma birdən Allah dilmə saldı. Allah fikrimə saldı. Dedim ki, "Neçə yaşım var idi dostluqda bilirsən, yaşadığı" 30 neçə, 32 məsələn. Dir dedim bu stil necə kəlib keçir. Düdə heç bir göz qırpımı. Elə də də 32 il bir göz qırpımıdır həqiqət. Bir göz qırpım. Dir dedim bundan sonra nə qədə qalmaq fikrim var? Dedi əşə Allah elə ölüm versin, sabah ölüm səmin yanında qalmağın. Yo dedim bu söhbətləri qoya qırağa. Məsələn də maksimum dedi bir 40 il məsələn maksimum Deyir dedim ki, bu da ki sizə bir göz qırpımam. Deyir bir göz qırpımına görə bu qədər hayəşir salsan? Deyir özünə gəldi, elə bir qəlbində hazırlıq vardı. Mən də dilimə düşdü belə bir sadə də bir söz də əslində. Deyir də nə yaxşı söz dedin sən mənə. Bir müddət keçdi, zəng gəldi, deyir nə yaxşı səni gördüm. Mən həyatımı dəyişdinim, getdim. İşlərim yarımçıq idi, təhsil almışdın filan. Hamsını davam eldirəm, əla haldayam. Bütün vallah mənnilik bir şey deyil bu. Və bildiğimiz bir şeydi. Şimdi ona göre diyebiler, şey, bu kadar ölümden niye danışsan burada oturanlar bilmir. Valla bilmir. Bilse böyle davranmara.